mi lan? Çeçeyi. Yok kardeşim. Biz yollardayız. Ne çeçiş olacak? Erken gelsin gelsin. Çeçiş olacak. Kim ne olacak? Şəhid ailələri onların övladlarının 2-ci Fəhri xiyabanında dəfn etmək əvəzinə şəhər kənarında bir qəbristanlıqda dəfn olunmasına etiraz edirlər. Onlar artıq 2 aydır həmin şəhidlərin yerinin dəyişdirilməsinin tələbi ilə aksiyalar keçirir. Bir müddət əvvəl onlar Nəsimi rayon icra başçısına şəhidlərin yol kənarında dəfn edilməsinə görə etiraz etmişdilər. Vatandaşlar düşsün sizlərin övladlarının başına. 2 aydır sakitcə biz kapılar döyürdük. Ama sıraha günkü hərəkətdən sonra bu analar sizin öz başlığınıza susmayacak. İçində de mən. Bilin yerinizi, həddinizi. Bəsdirin bir-bir kapı döyüb. Görünür icra başçısı bu haqlı tələbləri davamlı şəkildə qulaq ardı edir. Sormun lan! Çəkin. Yok kardeşim. Biz yollardayız. Ne yapacağız? Çeçiş olacak. Erken gelsin gelsin. Çeçiş olacak. Kim ne olacak? Niye olmasın? Yok olacak. Alam olacak. Şahidi evet, evet. Kesen eve icraya fadi seçilemediz köməkli. Yok ben çekeceğim. Ben özüm de şahid ailesi. Burada olmaz. Niye? İcraya fadi seçilemediler köməkli. Yok hamısını getirdiler ya, hamısını getirdiler. Yok kaka çek çek. Ben neler falan niye almışsın? Yok ben seçeceğim, fark etmedi ki. Yok onun kardeşi. Bildim ey, sen başıma dönerim. Benle bir yerde dövüşüm ey oğlanlar, bak bizlerle bir yerde dövüşüm. Ben neyse saklayan benim. Allah sen var eylesin, neyin eylesin eylesin. Ben hem oğlu verdim, hem de durup gülüktüm, gülüp gelmezler. Sen göre. Sen göremezsin, canı olmalı ya. Şahide aparmasınlar balotaya.